Azərbaycanın Qarabağ iqtisadi rayonunun yaşayış məntəqələrinin Azərbaycan toponimlərinə uyğun adlı siyasi və xəritəsi Rusiyanın Müdafiə Nazirliyi və Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülhməramlı kontingentinin əvvəlki və hazırki komandanlığına Azərbaycan tərəfindən rəsmi qaydada göndərilib. Və məlumatlarda məhz bu adlardan istifadə olunması barədə dəfələrlə müraciət edilib. Müdafiə Nazirliyindən vurğulanıb ki, buna baxmayaraq Rusiya Müdafiə Nazirliyinin rəsmi internet səhifəsində dərrc olunan Rusiyanın sülh məramlı kontingentinin rəsmi məlumatlarında yaşayış məntəqələrimizin adları uydurma erməni toponimləri ilə qeyd edilir. Belə ki, Rusiyanın sülh məramlı kontingentinin 24 noyabr 2022-ci il tarixli rəsmi məlumatında Maqavuz yaşayış məntəqəsi istiqamətində Azərbaycan tərəfindən güya atəş sın pozulmasının qeydə alındığı bildirilir. Rusiya tərəfinin nəzərinə çatdırırıq ki, onların Maqavuz adlandırdığı Azərbaycan yaşayış məntəqəsinin rəsmi adı Çardaqlıdır. Azərbaycan ordusunun bölmələri atəşkəsi pozmayıb və bu istiqamətdə heç bir atəş açmayıb. Son zamanlar qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən atəşkəsinin pozulması və digər hadisələr barədə Rusiya tərəfindən verilən məlumatlar nədənisə Rusiya sülhməramlı kontingentinin rəsmi açıqlamalarında öz əksini tapır. Azərbaycan arasındakı tətbiq yerləşdirilən Rusiya sülh məramlı kontingentinin komandanı və Türkiyə-Rusiya birgə monitoring mərkəzinin rəhbərliyi qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən Sarı Baba yüksəklikliyinin şimal istiqamətində basdırılmış piyada əleyhinə mina sahəsinə baxış keçiriliblər. Təəssüflər olsun ki, bu barədə də Rusiya sülh məramlı kontingenti tərəfindən rəsmi məlumat verilməyib. Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlı kontingentinin komandanlığının müvafiq məlumatların məlumatlarında ölkəmizin ərazisindəki yaşayış məntəqələrinin adlarını düzgün toponimlərlə ifadə etməyə və qanunsuz erməni hərbi birləşmələrinin təxribatçı fəaliyyətlərinin ciddi sürətdə qarşısının alınmasına çağırırıq" deyə Nazirliyin açıqlamasında qeyd edilib.